Bilirim, bu məktubu sənə vətənin keşiyindən yazıram. Düzdür, həsrət çox böyükdür, amma bu hissdən başqadır. Bunu yalnız yaşayan bilər. Mənə görə narahat olmayın, hər şey yaxşıdır. Ali baş komandanın əmri ilə torpaqlarımızı azad etmək uğrunda canımdan keçməyə hazıram. Əgər şəhid olsam, ağlamam. Canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Vətən, vətən sağ ol.